Başlanacak. Eyni zamanda oyun ve indi məhz hakimlerin işaretinden sonra bir dəqiqəlik sükut elan olunacak. Bəli, hazırda futbolçular bir-birlerini salamlayırlar. Elbette ki bir-birlerine uğurlar arzuluyorlar. Qəbələ, ümumiyyətlə, Premier Liganın tarixi ərzində Rəvana karşı kifayet kadar uğurlu nəticələr kazana bilib. Bu barədə də ölkləməyə çalışırlar. Təbii ki, bu oyunda azarkeşlər də komandadan yalnız qələbə gözləyir. Amma Rəvan da asanlıqla təslim ol. On Luis Hilario Dodo. 16 Ruslan Tağzadə. 14 Lorenzo Ebesilio. 31 Daniel Subotic. 36 Cermed açısına doğru ötürmə və burada Elnur Allahverdiyev ilə Kamran Ağayev arasında anlaşılmazlıq oldu. Amma Ebesilio zərbəsi və Sapela təxminən 30-35 metrli məsafədən qapıya doğru zərbə indirmək qərarına gəldi Ebesilio. Amma Sapela yenə də yerindədir. Tağzadə də yaş olması bir qədər qarşısını alır. Kamran Ağayev topu tutdu. Novruz Məmmədov. Mehdiyev bu dəfə yoxdur. Oynan kənar vəziyyət. Qapı qarşısına ötürmə. Akbaveta bu cür vəziyyətdə istifadə edə bilmədi. Nigeriyalı futbolçu təxminən 1 metrli məsafədən topu boş qapıya göndərə bilmir. Episodun təkrarına bir daha baxırıq. Mehdiyevin ötürməsi ideal alınmışdı. Kamran Ağayev də artıq komandasını qoluna xilas etməkdə aciz idi, amma Akbaveta dəqiq oynaya bilmədi. Ebesilio, Subotic, Ebesilio qapı qarşısına ötürmə və az qala top qapıdan keçəcəkdi. Təkrarı bir daha izləyirik ki, Ebesilio ötürməsindən sonra top rəqib müdafiəçiyə dəyərək istiqamətini dəyişdi və hətta burada Sapel... Və bir daha təkrara baxırıq. Subotic'in bu zərbəsindən sonra top qapı dirəyinə dəydi və daha sonra Julio Cesar həqiqətən də komandasını real qoldan xilas edir. Hesabın açılmasına imkan vermədi Julio Cesar. Rafael Santos, Tağzadə, Marat İzmailov. Dodo istiqam. Rəvanı qoluna əxlas etdi. Daha sonra isə müdafiəçilər Marat İzmailov. Və top qapı üstündən keçir. Demək olar ki, təxminən 1-2 metrli məsafədən topu boş qapıya göndərə bilmədi. Və bundan başqa Qəbələnin də qol vurmaq üçün 100%-li. 1 Lukaş Sapela, 4 Mitya Moreç, 28 Boyan Markoviç, 21 Novruz Məmmədov, 8 Ruslan Tağzadə. Qapı qarşısına ötürmə və Menzin zərbəsi alınmadı. Hakimin qərarı 11 metrli cərmə zərbəsi. 11 metrli cərmə zərbəsi Rəvanın qapısına təyin olunur və Orxan Lalayevə sarı vərəqə göstərilir. Futbolçular indi hesabı aça bilərlər. Orxan Lalayevə sarı vərəqə və Rəvanın qapısına penalti təyin olunur. Episodun təkrarını bir daha izləyirik. Viktor Menzi topa zərbə indirmək istəyirdi və hakim fikrincə burada Orxan Lalayev ona qarşı qaydanı pozdu. Məhz qayda pozuntusu sayəsində rəqibi işarə verildi. Ebesilio və Sapela! Sapela'nı anlada bilmədi Lorenzo Ebesilio. O qədər də qüvvətli. Və qayda pozuntusu qeyd alınır. Sarı vərəqə Leonardo da Silva'ya. Və penalti episoduna bir daha baxırıq. Ebesilio və Sapela topu tutur. Qapı qarşısı ötürmə. Subotic'in zərbəsi alınmadı. Bir də izləyirik. Tağzadənin ötürməsi yaxın küncə doğru. Subotic hava mübarizəsindən qalib arıqsa da dəqiq zərbə indirə bilmədi. Okey, Akbaveta. Levri kesməyə çalışır. Qapıya doğru zərbə və Kamran Ağayev. Cəmşid Məhrəmov. Hələ ki, Novruz Məmmədova qarşı mübarizə aparmada çətinlik çəkir. Subotic və cərmə zərbəsi penalti. Daha bir 11 metrli cərmə zərbəsi. Markoviç qaydanı pozmuşdu. Və bu dəfə kim yerinə yetirəcək penaltini? Çox maraqlıdır.
Bir daha izleyelim. Daniel Subotic müdafiyeçileri kavallayarak topu ele geçirmişti. Ve burada ona karşı kayda pozulur. Herhalde bu tekrardan sanki cərmə zərbəsi. Kayda pozuntusu məhz cərmə meydançasında olmuştu. Ve tekrarı bir daha izledik. Hakim məqamı gözlüyürler. Da Silva ve Sapela. Yine de Sapela. Görüşün esas kahramanı olacak bu iki görüşte sözsüz. Lukas Sapela. Aşır ve kırmızı vere görme tamaşaçılar. Lukas Sapela meydandan kovulur. Penaltini kaytarandan sonra gösterdiği jeste göre Sapela meydandan kovulur. Elvin Əskərov kırmızı vərəqi gösterdi Rəvanın qapısına ve Lukas Sapela meydandan kovulur. Bu episodda 11 metrli cərmə zərbəsini geri qaytardı Lukas Sapela ve fikir verin. Məhz onun bu jestinə görə hakim onu meydandan kovur. İki penalti zərbəsini qaytardı Lukas Sapela. Təbii ki onu maçın əsas qəhrəmanı saymaqla. Michel Patrick kapıya doğru zərbə. Və top kapıdan alı keçir. Elə ki özü irəliyir. Kapı karşısına ötürmək. Kamanan. Kamanan zərbə mövqe axtarır və Kamal Bayramov. Hələ də rəqibin təzyiqi. Rəqibini keçdi. Qapı qarşısına ötürmə. Akbayveta zərbə edirə bilər. Akbayveta! Top qapıdan alı keçir. Novruz Məmmədov Akbayveta top istəyir. Qapı qarşısına ötürmə. Akbayveta zərbə edirə bilər. Qapıya doğru zərbə və top qapıdan keçmədi. Və bu hücumda küncdə zərbələ yekunlaşır. Təkrara bir daha baxırıq. Levini allada bildi. Zərbəsi və vaxtına 5 dəqiqə əlavə olunur. Qapıya doğru zərbə. Top qapı üstündən keçdi. Küncdən zərbə olacaq. Və zədələ futbolçu var meydanda. Rəvanın iki futbolçusu. Səfətim Rəmzə Cəmşid Məhrəmov və Orxan Lalayev. Ebesilio. Daha bir zərbə və Kamal Bayramov yenə də komandasını xilas etdi. Bir daha qeyd edim ki, 6 dəfə indiyə qədər bu komandalar Premier Liqa çərçivəsində qarşılaşıblar və bu oyunların heç birində heçə qeyd alınmayıb. 4 dəfə Qəbələ komandası qələbə qazandı. Da Silva, Da Silva zərbəsi və Kamal Bayramov. Məmmədov ötürmənin qarşısını kəsir, ötürmə irəliyə doğru. Elvin Həsənəliyev topladı və qapçıya təkmədə çıxır. Elvin Həsənəliyev zərbə və top qapının yanına keçir. Qəbələ Rəvan oyunu qolsuz bərabərlə başa çatır. Bu maraqlı oyun Qəbələ futbolçuları hətta iki penaltidən də istifadə edə bilmədilər. Onlarda Rəvana hətta qələbə də qazandıra bilərdi Elvin Həsənəliyev. Amma topu qapıdan keçirmək mümkün olmadı.